Aziz kollegalar, bugün bura çok vacip bir mesele için yazmışız. Bugün Mercan Toyuqları Fabrikinin direktörünün ad günüdür. Onun için de ona yaxşı bir hediye hazırlamak lazımdır. Kimin ne teklifi var? Mənim bir teklifim var kollegalar. Deməli belə, teklif edirəm müdürümüzə yubileydə qəşəng bir tort verin. Ha? Yo, tort yaxşı deyil. Başqa nə? Onda mən təklif eləyirəm ki, müdürə bir kitab alaq. Kitab, kitab əla şeydir. Kitab? Kitab yox, maraqlı deyil axı. Yubileydi axı. Kimin nə təklifi var, buyurun? Onda mən də təklif eləyirəm ki, ona bir dənə qəşəng qələm bağışlayaq. Qələm, qələm çox gözəl hədiyyədir. Yox, onun qələmi də var axı. Tapdım, deməli belə. 1000 manat qoyuruq konvertə, veririk müdürə. Qoy özü nə istəyir alsın. Razısınız? Əziz kollegalar, axşam hamınızı öz yubileyimdə gözləyirəm. Məfiş, 3 dənə yekə konvert hazırla.